Xalqımızın şanlı tarixi çoxlu sayda qəhrəmanlıq səhifələri ilə zəngindir. Şərait qəhrəmanlar yaradır, qəhrəmanlar isə tarix. Bu dəfə də sizə tarixə çevrilmiş qəhrəmanlarımızdan biri, Ağstafa rayonunun Vurğun qəsəbəsində doğulan və elə orada da böyüyən 22 yaşlı şəhid Fazil Məmmədlinin qəhrəmanlığından söz açacağıq. Fazil müddətli həqiqi hərbi xidmətdən sonra müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu kimi yenidən ordu sıralarına qayıdır. Bu dəfə hədəfinə bir gözü ilə baxıb məhv edən snayperçi kimi. Vətən müharibəsində döyüş yolu Füzuli istiqamətində başlayır. Dəfələrlə düşmənin yüksək vəzifəli zabitlərinin snayper tüfəngindən açdığı sərras atəşlə məhv edən qəhrəmanımız oktyabrın 12-si Füzulinin Şükürbəyli və Əbdürrəhmanlı kəndləri istiqamətində irəliləyərkən yanına düşən minatan qurğunun mərmisindən şəhid olur. O telefon zənglərində zaten çox söz danışmazdı. Amma deyirdi ki, şəhidlərimizin qanını almışam. Mən də öz vətənpərvər kimi öz çiynimə düşən vəzifələri yerinə yetirmişəm. Kəlbəcərdə də deyəsən olmuşdu. Amma axırıncı döyüşləri biz bilən, indi biz bilirik ki, o bütün döyüşlərdə olubdu. Ancaq indi bildik ki, o Füzulidə şəhid oldu. Həqiqətən də xoşbəxtəm. Çünki qorxmadı, arxada olmadı, öndə oldu. Ən çox onunla, qəhrəmanlığınla. Atam bir dəfə demişdi ki, onda gizli demişdi. Axırıncı gəlişi 9 oktyabrda oldu, bizə gəldi. Gəldi, biraz bizimlə söhbət elədi. Mən də onda dərsimlə oxuyurdum. Onda çox qardaşımın elə bir dənə səsini işidim, görüm, məbəs eləyir. Gəldi atam, o gedəndən sonra axırıncı üzümə bağışlamadığım bir şey var idi ki, gedən onunla görüşmədim. Qeyd edək ki, şəhid Fazil Məmmədli ölümündən sonra vətən uğrunda, hərbi xidmətdə fərqlənməyə görə və Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub.